Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın işğaldan azad edilmiş Şuşa şəhərini ziyaret etmesi, orada Azerbaycan ve Türkiye bayraklarının yanaşı dalgalanması haklarımızın kardeşliğinin növbəti nümayişi oldu. Şuşada imzalanan bəyanname ise bu münasibetleri daha da yükseltti. Bunu Milli Məclisin növbədən kənar keçirilən plenar iclasında parlamentin sədri Sahibə Qafarova dedi. Bildirdi ki, Türkiye'nin gücü Azerbaycan'ın gücü, Azerbaycan gücü isə Türkiye'nin gücüdür. İkinci Qarabağ müharibəsində Azerbaycanın qələbəsi Cənubi Qafqaz bölgəsində yeni reallıq yaratmışdır. Bugün Azerbaycanla Türkiye'nin birgə səyləri ilə bölgənin geosiyasi mənzərəsini dəyişən layihələr planlı şəkildə və əzmlə həyata keçirilir. Bunu da qürurla vurğulamaq istəyirəm ki, Türkiye Cumhuriyetinin Prezidenti Cənab Recep Tayyip Erdoğan'ın işğaldan azad edilmiş bölgəni, xüsusən Şuşanı ziyaret etmesi, Azerbaycan medeniyetinin incisi ve tacı olan bu şehirde Azerbaycan ve Türkiye'nin ay ulduzlu bayraklarının qoşa dalgalanması, iki kardeş ülkelerinin rehberleri arasında geçirilen görüşler, halklarımızın kardeşliğinin yeni bir nümayişi olmuştur. Türkiye ile Azerbaycan arasında müttefiklik hakkında imzalanmış birgə bəyanname Türkiye-Azerbaycan münasibetlerini yeni seviyeye yükseltmiştir. Hörmətli həmkarlar, Türkiye Respublikasının Prezidenti Cənab Recep Tayyip Erdoğan'ın Milli Məclisdə çıxışı da bir daha gösterdi ki, Türkiye ile Azerbaycan'ın dostluğu ve kardeşliği ebedi ve sarsılmazdır. Parlamentte çıxış edən deputatlar Türkiye Prezidentinin Şuşa səfərini, eləcə də Şuşa səfərində imzalanan müttəfiqlik bəyannaməsinin önəmini vurguladılar. Türkiye Prezidentinin Azerbaycan'a səfəri ve ilk dövlət başçısı olarak işğaldan azad olunan torpaqlara səfər etməsi Azerbaycanla Türkiye arasında münasibətlər nə qədər yüksək və nə qədər dərin olduğunu göstərir. Və onun Türkiyədə söylədiyi fikirlər, Şuşada Türkiyə başkonsulluğunun açılması fikri hamımızı ürəkdən sevindirdi. Onun Azərbaycan parlamentinə hörməti əlaməti olaraq parlamentə səfər etməsi bizlər qarşısında çıxışı da hesab edirəm ki, tarixi hadisə hesab edilə bilər. 100 il sonra Şuşa bəyannaməsi mahiyyətcə Azərbaycanın təhlükəsizliyinin, suverenliyinin, ərazi bütövlüyünün təminatçısı kimi ciddi bir tarixi sənəd kimi artıq özünün dəyərini və qiymətini ortalığa qoymaqdadır. Bu, xüsusilə böyük əhəmiyyət kəsb edir və illərdən bəri biz əlbəttə Türkiyə ilə Azərbaycan arasında dostluq qardaşı münasibətlərinin həqiqi mənasını ifadə edən mahiyyətini ilə gələn müttəfiqlik müqaviləsinin bağlanması arzusundaydıq və dəfələrlə bu kütləvi informasiya vasitələrində müzakirə olunurdu. Nəhayət, belə bir bəyannamə ilə Türkiyə ilə Azərbaycan arasında bütün sahələrdə onsuz da ayrı-ayrı müqavilələrdə bu var idi. Hərbi ittifaklıq da, hərbi müttəfiqlik də artıq təsbit olundu. Şuşa bəyannaməsi birbaşa Qars müqaviləsinə istinad olunub. Qars müqaviləsi bizim üçün nə qədər əhəmiyyətlidirsə, Şuşa bəyannaməsi də ən azından o qədər əhəmiyyətlidir. Bu deməkdir ki, kiminsə mövqeyindən asılı olmayaraq, necə ki, bugünkü gündə Türkiyə ilə Azərbaycan birlikdədir, bundan sonra da birlikdə olacaqdır. Bəyannamədə bir çox önəmli məsələlər öz əksini tapır. Plenar iclasda çıxış edən millət vəkilləri Türkiyə Respublikasının bugün dünya miqyasında söz sahibi olmasının vacibliyini diqqətə çatdırdılar. Bildirdilər ki, Şuşa bəyannaməsinin imzalanması bütün dünyaya iki qardaş ölkənin gücünü göstərdi. Şuşa bəyannaməsinin imzalanmasının əslində bir neçə çox böyük tarixi əhəmiyyəti var. Birincisi, elə bu bəyannamənin Şuşada imzalanması çox tarixi bir hadisədir. Şuşa bəyannaməsi bölgədə sülhün, əmin-amanlığın, firavanlığın, tərəqqiyin, inkişafının dəstək olacaq bir bəyannamədir ki, bu da iki ölkə arasında imzalandı. Və bir daha onu göstərdi ki, bu hər iki ölkə müstəqil siyasət yeridir və hər iki ölkənin də tamamilə milli maraqlarına uyğundur və bununla bağlı da 48 siyasi partiyanın bu bəyanatı yüksək qiymətləndirilməsi və dəstəklənməsi bir daha ölkəmizdə milli birliyə böyük bir töhfə vermiş oldu. Növbədən kənar plenar iclasda çıxış edən millət vəkilləri onu da bildirdilər ki, Ermənistanın 30 il işğal altında saxladığı torpaqları əsarətdən qurtarmaq üçün Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə aparılan əməliyyatlar zamanı dünya Türkiyə-Azərbaycan qardaşlığına bir daha şahid oldu.